Əziz My Mentor səhifəsinin dəyərli izləyiciləri, hamınızı salamlayıram. Bu günləri mən istəyirəm sizə Premium Kitab Xülasələri klubum haqqında bir qədər də detallı məlumat verim və həmçinin də bu klubun bizim müasir dünyamızda əhəmiyyəti və vacibliyindən danışım. Siz bilirsiniz ki, mən tez-tez canlı yayımlarda, videolarda sıx-sıx kitab oxuduğumu sizlə paylaşıram və bizim klubumuzda son bir ildə 60-a yaxın kitab xülasə eləmişəm. Amma həmçinin də mənim klubumda iştirak edənlər bilirlər ki, o kitablar onların həyatında nə qədər böyük rola malikdir. Baxın, kitab deyərkən mən istəyirəm ki, siz gözünüzü yumasınız və fikirləşəsiniz ki, sizin ağlınıza nə gəlir. Mən əminəm ki, çoxlarınız kitab deyəndə daha çox məktəb illərini xatırladan, universitetlərdə imtihan prosesini xatırladan bir situasiya yadınıza gəlir. Kitab elmdir, kitab oxumaq gözəl şeydir, mütaliə insanı dəyişir kimi tez-tez səslənən fikirlər, amma mən əminəm ki, əksər insanlar bunun mahiyyətinə varmır. Misal üçün, mən bugünləri sizləri, hər birinizi saxlasam, bir intervyu eləsəm, bir araşdırma aparsam ki, son bir ildə neçə kitab oxumusunuz və bu kitab sizin istər şəxsi, istər peşəkar kariyeranızda nə qədər rol oynayıb? Bu suala siz necə cavab verərdiniz? Mən əminəm ki, bəlkə də 90%-dən çoxu deyəcək ki, mən ümumiyyətlə son bir ildə kitab oxumamışam. Bəzilər də deyəcək ki, oxumuşam, amma həyatımda bir rol olduğunu görmədim. Bu, ona görə ola bilər ki, bəlkə dedektiv əsərlər oxuyub, bu, ola bilər ki, bəlkə bədii əsərlər oxuyub və bu da ola bilər ki, şəxsi inkişaf mövzusunda oxuyub, ancaq necə tətbiq edəcəyini bilmir həyatını. Bax, bizim klubumuz məhz bu barədədir. Mən uzun illərdir ki, kitablar oxuyuram, məni tanıyanlar bilirlər və bu kitabların mənə verdiyi fayda qədər həyatda heç bir şeydən fayda götürməmişəm. Xaricdə təhsilim varmı? Bəli, İngiltərədə təhsil almışam. Master dərəcəsi. Və mənə sual versəniz ki, Orxan, İngiltərədə master oxumaq tərəzinin bir gözünə qoysa, digər tərəfində isə, bax, illərdir bu müxtəlif sahələrə aid oxuduğum kitablar, hansı ağır gələr, mən bir mənalı şəkildə deyə bilərəm ki, bu kitablar. Yəni, mənə seçim verirsəydi ki, hansından imtina edərdin, mən gözümü qırpmadan İngiltərədəki təhsilimə imtina edərdim, bunları saxlayardım. Hə, bəziləri deyə bilər ki, Orxan, sən yəqin İngiltərə gedəndən sonra bu kitablar barədə xəbərdar olmuşsan da, əsla elə deyil. Yenə təkrar edən məni tanıyanlar bilir ki, İngiltərə getməmişdən öncə də mən hər ay nə qədər kitablar oxuyurum. Yaxşı, gəlin bir qədər də bu kitabların əhəmiyyətindən danışaq. Bu, kənardan bir kitab kimi görünür də sizə, düzdürmü? Yenə deyirəm, bəlkə imtihan kimi, bəlkə məktəbdə 5 aldığınız bir kitablar kimi görünür, amma bu kitab o kitab deyil. Baxın, elə sizin üçün saxlamışam, bunu açmamışam. Əlində tutduğum bax bu kitab. Kimin yazdığı kitabdır? Gəlin baxaq, sizlər də bilirəm. İlk dəfə sizlə bilirdi açıram. Öncələ bu kitab. Hər nə qədər bu kitab barədə mənim kifayət qədər məlumatım var, bunu artıq mən elektron versiyasını yeri gəlmişkən oxumuşam. Bu kitab yoldaşlar, adı Shoe Dog, görürsünüz ekranda. Bunun yazarı kimdir? Yazarı Phil Knight. Bu kitab məşhur Nike şirkəti var. Daha çox ayaqqabları, krasovkaları ilə məşhur, yəni əsasən idman ayaqqabları ilə məşhur olan şirkət. Bax, o şirkətin, necə deyərlər, A-dan Z-də içərisində çox möhtəşəm informasiyalar. Mən bunu elektron variantda oxumuşam. A-dan Z-də o şirkət necə quruldu? Qurularkən hansı çətinliklərdən keçir? O çətinliklərə necə baş edirlər? Yəni, biznesin fəlsəfəsi necə olur? Bir məhsulu sıfırdan yaradıb, onu bu günləri dünya markası necə etmək olur? Və s. barədə məlumat alır. Baxın, bu kitab heç bir universitetdə sizə tədris edilməyəcək. Siz, misal üçün, bu günləri biznes idarə edilməsi fakültəsində oxuyub, Bakı Dövlətin və digər universitetlərdə oxuyub, bu kitabı dəstəkcə heç kimsə keçəsi deyil. Orada sadəcə olaraq nəzəriyyələr öyrədiləcək sizə. Bunu belə eləməlisən, onu eləməlisən, onu eləmə. Hə? Nəzəriyyə deyir ki, baxın, uğur qazanmaq istəyirsənsə, daima motivasiyada olacaqsan, iradəli olmalısan, təslim olmalısan, uğursuzluqların səni saxlamaq. Çox gözəl, əla. Yaxşı, bu sadalananları real həyatda yaşayan kimlərdir? Biz onu axtarmalıyıq əslində. Kənardan, yəni fikir söyləmək, ideya istehsal eləmək çox asandır. Amma o ideyalarla yaşayan insanlar kimlər? Bax, bunlardır. Ki, universitetdə yoxdur kitablar. Sən bunu şəxsi inkişaf mövzularına aid kitab kateqoriyalarını seçib oxumaqla biləcəksən. Və yaxud da ki, əlimdə olan digər bir kitab. Procrastination, yazılıb adı. Bizim dilə çevrəndə ertələmə problemi deyirlər. Bu günləri nə qədər insanlar tanıyıram ki, psixoloqa, hətta psixiatra müraciət edirlər. Səbəb? Başladığım işi bitirə bilmirəm, bu mənə artıq əsəb verir, illərimi itirmişəm, Orxan müəllim 10 ildir ingiliscə öyrənməyə çalışıram, hər dəfə başlayıb yarımçıq qoyuram, bu niyə baş verir? Yəqin problem məndədir, mənim istedadım yoxdur, mənim şəxsi keyfiyyətlərim zəifdir, mən kasıb ailədə böyümüşəm və s. Mən sizə deyim sizin probleminizin çarəsi, həlli yol hardadır, deyəmə bu kitabdadır.
Bu kitabda universitetdə tapa bilməyəcəksiniz. Universitetdə sizə tədris edilən psixologiya kitabında bu yoxdur. Bu kitab nədir? Procrastination, yəni ertələmə mövzusuna aid olan 150 min nüsxəsi yazılıb və iki alim tərəfindən, PhD alim tərəfindən yazılıb. İnsan beynini araşdırıblar. İstər fizioloji tərəfdən, istər bioloji tərəfdən, istər sosioloji tərəfdən, istər psixoloji tərəfdən və tək-tək sənə harda, necə, hansı səhvləri buraxdığımı deyir. Yəni sən bu kitabı oxuyanda sanki özünü oxumuş olursan. Aydındır? Çünki səbəbləri bilmədən hərəkətə keçmək olmur axı. Sən bir psixoloqun yanına bu günləri gedəndə əksəriyyəti səbəbi araşdırmadan get bunu belə elə. Amma insan etdiyi şeyin niyəsini bilməyəndə o qədər təsirli olmur. Niyə görə? Çünki sən növbəti dəfə artıq həvəsdən düşəndə yadına gəlir ki, əslində bu buna görədir ki, yəni problemli bir şey deyil. Bu məni aldadır bir. Bu məlumat idi. Mən çox səti danışıram. İndi mənim premium kitab xülasələri klubuma siz üzv olsanız, bu kitabların hər birinin 3 saatlıq xülasəsini dinləmiş olacaqsınız. Orada detallı şəkildə mən həm kitabı, həm də kitab barədə öz şəxsi və digər təcrübələri bölüşərək danışıram. Və yaxud da ki, növbəti kitaba keçək. Principle. Dünyaca səviyyəli kitab, milyonlarla nüsxəsi satılmış. Ray Dalio bu günləri milyarder sayılır Amerikada və onun biznes dünyasında xüsusilə etdiyi işlər hətta biznesmenlər tərəfindən, hətta digər milyarderlər tərəfindən belə yaxşı mənada pozitiv qarşılanır. Yəni o milyarderlər hətta Ray Dalio-dan öyrənirlər. Bu kitabda inanın baxsanız, deməli principle nə deməkdir? Prinsiplər deməkdir də. Ray Dalio-nun fikrincə dünya dəyişə bilər, iqtisadiyyat dəyişə bilər, ətrafında olan insanlar dəyişə bilər, bütün şərait dəyişə bilər, amma sabit qalan sənin prinsiplərin olmalıdır. Aydındır? Prinsiplər ki sabitdirsə, möhkəmdirsə, səni haratsalar uğur qazanacaqsan. Var belə insan. Götür qoy Amerikaya, orada uğur qazanacaq. Götür qoy Azərbaycan, orada da uğur qazanacaq. Götür qoy Afrikaya, orada da uğur qazanacaq. Niyə? Axı fərqli 3 dənə fərqli iqtisadi modellərdir, çünki adamın prinsipləri var həyatda. Bax o prinsiplər nədir? Onları necə yetişdirməliyik? Yəni çünki asan deyil həqiqətən də bu gün bir gənc insan Azərbaycanda gəlin nəzərə alaq ki, biz bu günləri daha çox neqativ xəbərlərlə bombardman oluruq. Hara baxırsan neqativlərdir. Burada beyni artıq sağlam saxlamaq çox çətindir. Necə sağlam saxlayacaq bu kitabları? Və yaxud da ki, bestseller kitabı dünyaca məşhur life coach Mike Bayer. Baxın, bu günləri Azərbaycanda 24 yaşlı bir xanım çıxır, deyir ki, mən life coachəm, mən yaşam coachəm. Mənə həqiqətən də belə şeylər gülməli gəlir və həqiqətən də o insanın yanına gedənləri də başa düşə bilmirəm ki, 24 yaşlı xanım nə yaşadı ki, yaşam koçu oldu. Mən oturub onun tələbinə 200-200 manat pul verincə və heç bir şey öyrənməyincə. Bax, bir dənə bu kitabı, neçədir bu? $12. Ödəniş eləyərəm, bu kitabı alaram. Dünyaca məşhur kitab Mike Bayer'in Life Coaching-də, yəni Best Self, özünün ən yaxşı variantı, təxmini bizim dilimizə belə tərcümə. Bunu oxuyaram və həyatıma tətbiq edirəm. Aydındır. Təbii ki, bunu ingiliscə bilmək lazım. Bilmirsinizsə, yenə təkrarlayıram ki, bizim kluba qatılaraq bu kitabları izləyə bilərsiniz. Və yaxud da ki, uşaqlarla münasibətləriniz. Bugün əksər yəni, ailələrdə uşaqlarla ünsiyyət qurmaq çox çətinləşir. Valideyn uşağı başa düşmür, uşaq valideyni başa düşmür. Əlimdə tutulmuş bu kitab. How to talk so kids will listen. Necə danışaq ki, uşaqlar bizi dinləsinlər. And listen so kids will talk. Yəni, necə danışaq ki, uşaqlar bizi dinləsinlər. Bu kitabda, biz bu kitabı yeri gəlmişik, artıq xülasə eləmişik klub üzvlərlə. Adelə Faber, Delaney Mazdışlı bunlar həm bu sahədə yəni, dahidlər, minlərlə təcrübələr ediblər. Sənə hazır formula verəcək ki, uşaqdan necə danış, qutardı, getdi, sadə. Və yaxud da ki, bax, bu əlimdə tutduğum, mənim ən sevdiyim kitab, Doing CBT, çoxları bu günləri düşünür ki, mən psixoloji cəhətdən daima özümü rahat hiss eləmək üçün gərək həmişə psixoloq yanında olum. Mən demirəm psixoloq yanında olmayın, yaxşı bir şeydir, amma ömrü boyu psixoloq yanına gedə bilmərsən. Həyatın müəyyən yerində psixologa getmək lazımdır, amma bu cür kitaplardan da faydalanıb, düzdür, ağır kitabdır bu. Mən şəxsən bax bu əlimdə tutduğum kitablarla özümün bir zamanlar yaşadığım psixoloji problemlərə qalib gəlmişəm. Bax məhz bu kitabla. Heç bir psixoloq, psixiatr mənə bu kitab qədər yardım edə bilməmişdi. İndi yoldaşlar, bax sadaladığım bu qədər şeylər. Buna ancaq bir kitab vərəq olaraq baxırıq. Yoxsa bax şəxsən bu kitablar biri məni sağlamlığıma kömək edir, biri mənim biznesimə kömək edir, biri mənim ertələmə problemim kömək edir, biri mənim ən yaxşı versiyam olmama kömək edir, biri mənim uşaqla münasibət qurmağa kömək edir. Hələ bunun kimi nə qədər kitablar saya bilərəm? Marketinq, satış və digər növlər. Ona görə yoldaşlar, baxın, bu kitablara kitab deyə baxıb keçməyin. Başa düşürəm, müxtəlif səbəblərdən bəlkə bu gün vaxtınız yoxdur oxumağa, hətta oxumaq istəsəniz belə ingilis dili bilmədiyinə görə oxuya bilmirsiniz. Ona görə də bizim premium kitab xülasələri klubu unikal bir şansdır. Ayda cəmi 25 AZN ödəməklə siz bax bu cür kitablardan ayda 3 kitabı mənim xülasəmdə dinləyə bilərsiniz. Hər bir kitab xülasəsi 3 saat davam edir. Zoom üzərində olur görüşlər. Bütün görüşlər rekord olunur, saxlanılır. Sonra da baxa bilməyiniz üçün. Və
və hər kitabların da yanında təxminən 15-20 səhifəli 3 saatlıq danışdıqlarım icmalı şəkildə PDF hazırlanır və sizə təqdim edilir. Ümid edirəm ki, faydalı oldu videosu üçün və hər birinizi mənim yaratdığım bu kitab klubunda görməyə şad olardım. Özünüzə yaxşı baxın, sağ olun.